Hörmətli dostlar, bu gün artıq demək olar ki, bizim səyahətimizin Moskvada başa çatır və xoş bir xəbəri dostlarımla paylaşmaq istəyirəm. Artıq bu gün bizim Moskvada universitetdəki müdafiəmiz başa çatmışdır və artıq biz doktorluq diplomumuzu əldə etmişik. Hər birinizi təbrik edirəm bu gözəl gün münasibətilə. İnşallah arzu edirəm ki, xalqımız üçün, dövlətimiz üçün, bizim üçün xeyirli və faydalı olacaqdır.